öhdəmə alıram. Dərsimi 100% biləcəm. İntizama tabi olacam. Pioner işində çalışacam. Müəllim və rəhbərlərin dediklərini yerinə yetirəcəm. Zəif yoldaşlarımdan Ənisə kömək edəcəm. İmza Fuad Səmədov. 6 aprel 1935-ci il. O zaman heç kimin ağlına gəlməzdi ki, dərin zəkasından xəbər verən ağıllı gözləri, nurlu siması və fövqəladə qabiliyyəti ilə yaşıdlarından fərqlənən 9 yaşlı bu uşağın yazdıqları sadə bir məktəbli öhdəliyi deyil. Gələcəkdə Azərbaycan neft elmində, dəniz neft geologiyası tarixində öz izini qoyacaq bir şəxsiyyətin özü və cəmiyyət qarşısında üzərinə götürdüyü ilk öhdəlikdir. Və o, bütün həyatı boyu bu öhdəliyinə sadiq qalacaqdır. Onu qarşıda keşməkeşlərlə, qələbələrlə dolu, qısa, ancaq işıqlı bir ömür gözləyirdi. Fırtınalar qoynunda keçəcək bir ömür. Neft daşları 1957-ci il noyabrın 20-sindən 21-inə keçən gecə Xəzərdə təbiətin 3 ünsürü od, su və külək hökmranlıq edirdi. Sürəti saniyədə 40-45 metrə çatan tufanın yaratdığı nəhəng dalğalar estakadaları özlüyündən qoparırdı. Bəzi yerlərdə güclü yanğın baş vermişdi. Bronza 8. Bronza 8. Bronza 8. Я Бронза, я Бронза. Отвечайте, как меня слышите? Təbii fəlakətin dəhşətləri qarşısında aciz qalmış neftçilər, göz yaşları içərisində rasiyada məşhur buru ustası Mixail Kaleçkinin son sözlərini eşitdilər. Bizi xilas etmək mümkün deyil. Biz həlak oluruq. Həmin dəhşətli gecədə məşhur buru ustaları Süleyman Bağırov, Mixail Kaleçkin və daha 20 nəfər neftçi həlak oldu. Həmin gecə baş verənlərdən hamı dəhşətə gəlmişdi. Ən çox əzab çəkən isə Gürcan Neft Çıxarma Birliyinin direktor müavini və baş geologu Fuad Səmədov idi. Sonralar, hər dəfə bu hadisəni xatırlayanda o deyirdi. Mən palçıq vulkanlarının, yeraltı təkanların hansı gücə qadir olduğunu bilirdim. Ancaq həmin gün təbiət bizə özünün başqa gücünü, tufan gücünü göstərdi. Və biz bunun qarşısında aciz idik. Onun özü dəfələrlə ölüm təhlükəsi ilə üz-üzə qalmışdı. Bir neçə dəfə Xəzərin soyuq qucağından canını güclə xilas edə bilmişdi. Ancaq indiki qədər sarsılmamışdı. İnsanlara yardım edə bilmədiklərinə görə özünü bağışlaya bilmədi. Daxili məsuliyyət və intizam, İnsansevərlik və darda qalan hər kəsə təmənnasız yardım etmək, bütün bunlar onda uşaqlıqdan irsən aşılanmış keyfiyyətlər idi. Fuad sözün əsl mənasında şəxsiyyət idi, hər barədə. O həm çox məsuliyyətli, çox işgüzar, çox talantlı, geniş dünya görüşünə malik olan insan idi. Onunla yanaşı, o çox, bilirsiniz, xeyirxax insan idi, xeyirxax. O bildiyini uşaq vaxtından, onun indi yazılarına siz baxsız görərsiniz. O ikinci sinifdə olanda da öz üzərinə öhdəlik götürürdü ki, mən əla oxuyacağım, hələ zəif yoldaşlarımı da hazırlayacağım ki, onlar da demək müvəffəq olsunlar dərslərində. 1943-cü ildə Bakıdakı 132 nömrəli orta məktəbi əla qiymətlərlə başa vuran Fuad, imtahansız Məşədi Əzizbəyov adına Azərbaycan Sənaye İnstitutunun Geoloji Kəşfiyyat Fakültəsinə qəbul edildi. 1944-cü il noyabr ayının 3-də
Azərbaycan Sənaye İnstitutunun Geoloji Kəşfiyyat Fakültəsinin dekanı, Fuadın o vaxtlar İmişlidə Partiya Komitəsinin katibi işləyən atası İbrahim Səmədova yazırdı. Fuadın Stalin adına təqaüdə layiq görülməsi münasibətilə sizi səmimi qəlbdən təbrik etmək istəyirəm. Biz sizə minnətdarıq ki, belə gözəl, məsuliyyətli, vicdanlı və zəhmətkeş evlad tərbiyə etmişsiniz. Necə deyərlər, tanışdığım onun institutun koridorunda əlaçıların şəklində vurmuşdular divara. Mən də birinci kursda oxuyurdum. Gəldim, baxdım, dedi, onun adını gördüm orada, Fuad Səmədov, əlaçıların löhləsində. Onlar deməli, bizdən bir qədər qabaq, 4 ildə, mən birinci kursda oxuyanda onların qruppası 5-ci kursda oxuyurdu. Elə bir insandı ki, elə bir ki, Allah bunu yaratmışdı ki, hamı ona baxsın, ondan ibrət götürsün. Həm ağıllı, həm bilikli, həm insanpərvər. Əla qiymətlərlə oxuyan Fuad, yay tətillərini o vaxt görkəmli alimlərin rəhbərliyi etdiyi geoloji kəşfiyyat ekspedisiyalarında keçirirdi. Belə işləməklə, o həm elmi tədqiqat işlərini aparmağı öyrənir, həm də Şamil Əzizbəyov, Ələşrəf Əlizadə və başqa görkəmli alim geoloqlarla ünsiyyətdə olur, onların iş üslubunu mənimsəyirdi. Bu, onun peşəkar geoloq kimi formalaşmasına böyük təsir göstərdi. 1949-cu ildə Fuad İnstitutu fərqlənmə diplomu ilə bitirdi. Onu aspiranturada saxlamaq istəyirdilər. No, mənim atam rəhmətə getdiyinə görə 49-cu ilin may ayında o, demək, neft daşlarına təyinat aldı, oraya işləməyə getdi. Elə birinci gündən orada, birinci quyu fontan vuranda Fuad. Biz institutu qutardıqdan sonra öz könlümüzlə neft daşlarına işləməyə getdik. Və bizi ilk növbədə geoloqlar nəzərdə tuturam. Fuad Səmədov qəbul etdi. Əlbəttə, o neft çıxarma idarəsinin baş geoloqu idi. O bizlə o qədər məhəbbətlə, insaniyyətli ilə söhbət elədi. Bizə hər bir şeyi necə başa saldı, mədən nədir? Mədən geologiyası nədir, necə işləmək lazımdır, necə eləmək lazımdır. Biz özümüz elə ilk gündən demək olar ki, ona aşiq olduq. Necə bir yoldaş, necə bir rəhbər, necə bir mühəndis kimi. Neft daşlarında o vaxtlar biz işləyəndə 2 mədən var idi. Birinci mədən, ikinci mədən gəminin üstündə idi. Bu da işdə olanda heç olmasa həftədə bir dəfə bizim geoloji şöbəyə gəlirdi, onlarla oturub söhbət eləyirdi. Özə çox belə sadə adam idi. Deməzdim ki, bu baş geoloqdur. Çox belə həddindən artıq sadə bir insan idi. Həm anda özü də ki, şəxsiyyət idi də. Mən sayıram ki, o geoloqlar arasında bir şəxsiyyət idi. Fuad Səmədov bu gənc mütəxəssisləri, xüsusən də geoloqları, öz ətrafında topladı və onların fəaliyyətini yataqların işlənməsinin elmi əsasda aparılmasına yönləndirdi. Mən burada Xəzər Dəniz Neft Birliyinə gəldim, düşdüm. Xəzər Dəniz Neft Birliyində mən deməli şöbədə mühəndis işləyirdim. Onda da Fuad Səmədov Gürcan Neftin baş geoloq işləyirdi. Gürcan Neft də o vaxt Pirallah adasında yerləşmişdi. Orada deməli, bunlar həm neft daşlarına baxırdılar, həm Gürgənə baxırdılar, həm Pirallahıda olan yataqlara baxırdılar. Ona görə onlar da bizim birliyə tabi idi də, gəlib gedirdi birliyə, başqa oğlunun yanına da. Bir-iki dəfə məni gördü, bir dəfə mənə qayıtdı ki, xoşbax, məndə bir neft daşlarında, birinci mədəndə bir böyük geoloq yeri boşalıb də. Neynirsən burada, oturmuşsan burada bu kağız kovazla məşğulsan da. Gəl gedək neft daşlarına. Açığı doğrudan elə mən bu şirkətdə, orada birlikdə işləyəndə doğrudan da təzə mühəndis birdən-birə belə bu kağız kovazla mən razılaşdım, özü də maaş da orada yaxşıdır elə. Mən razılaşdım, onda bunun təklifi ilə, mən həçan da buradan da mənə bıraxmaq istəmirdilər. Amma Fuadın təklifi ilə mən getdim neft daşlarına birinci mədənə. Həmişə neft daşlarında olanda gələrdi bu mədənlərə, yoxlayardı. Siz nə işlə məşğulsunuz, nə inirsiniz?
Elə ki, elə danışırdıq filan filan deyə bilirsən nə var? O işlər ki, sən mənə danışdın, o işlər üçün hökumət sizə pul verir. Sən mənə danışıyorum ki, əlavə nə iş görürsünüz, əlavə nə elmi iş görürsünüz, əlavə nə bir məqalə yazırsınız, necə öz üzərimizdə işləyirsiniz. Bu belənçik bizi o yerə götürdü ki, biz başladıq elmi işlərlə məşğul olmağa, tədqiqat işlərlə məşğul olmağa. Mən çağırdı yanına, dedi ki, mən sənə dissertasiya işi verəcəyim. Mən heç qətiyyən o vaxtı nə dissertasiya yazan yox idi, 57-ci, 58-ci illər heç mənim yadıma da düşmürdü. Dedi, yox, bə sənin üçün elə iş yazacaq ki, o həmişə sənə lazım olacaq, korrelasiya edəcək. Mən heç korrelasiya sözündə başa düşmürdüm. Dedi, sənin bütün yazdıqlarının hamısını biz yoxlayacaq. Gələcəkdə ola bilən, ortalığa çıxa bilən neft yatağlarını sənin işinlə biz... Deməli, əvvəlcədən onu korrelasiya edib tapmaq istəyəcək. O daimi məni çağırırdı, gətir elmişinə məşğul, gətir görüm nə yazmışsan, nə hazırlamışsan, nə eləmişsən. Gəlirdim onun yanına yazdıqlarımla, topladığı materiallarla, otururduq, analiz eləyirdik, məsləhətləşirdik və buna müvafiq olaraq o mənim 1969-cu ildə namizədlik dissertasiya yazmağıma rəhbəri elədi və eyni zamanda mənə çox böyük bu işdə kömək elədi. O mənim işimə bir rəy yazmışdı, müəllif, rəhbər kimi, rəhbər rəyvi. Onu mən hələ bu günətən saxlayıram, əl yazması ilə yazıb vermişdi mənə. Mən dənizdə 30 il işləmişəm, 30 il dənizdə neft kəşfiyyatında. O 30 il ərzində mən həm elmlər namizədi müdafiə eləmişəm, həm də elmlər doktoru olmuşam. Namizədli dissertasiya müdafiə eləyəndə Səmədov mənim rəhmətli, mənim oponentim olmuşdu. Bu öz də çox stroq adam idi, tələbkar idi. Mənə yaxşı çoxlu və hatta iradlar yazmışdı. Mən də iradlara düz cavab vermişdim, ancaq elə iradları vardı ki, mən sonra ondan istifadə edib, genişləndirdim o sahəni. İstədiyini qətiyyən deməzdi, hamısına qulaq asardı. Sən də sözünü görəyin, nə olur. Sən də bir də görərdi ki, biz hamımız danışırıq, Fuad oturub danışmır. Amma hamısının sözündən sonra bir-bir deyərdi, sən bu sözü düz dedin, sən bu sözü düz dedin. Ona görə mən çox qəti surətdə deyirəm ki, məsəl üçün, həmin yatağı bu cürə işlətmək düzgün olar. İşində həmişə düzgün iş tutardı. Düzgün belə nəticə çıxardardı. Ona görə nəticədə məni Fuad neft daşlarına apardı. Orada bunların hamısını mən həmişə işlədiyim müddət həmişə çox sevirdi. Bir bütün operaları demək olar ki, o elə əzbərdən bilirdi. Bizi bir də görürdün, gəlirdi. Bütün Koroğlunun operasını başdan ayağa, orkestrovkasından, nə deyirlər, övürçürasından başlamış. Bütün o Koroğlunun ariyalarını, cazını hamısı bizi üçün oxuyardı. Bu həddindən artıq geniş bilik diapazonuna malik olduğu üçün o masa bəyi olanda ona baxmaq lazım. Bu adam oynayırdı, şeir deyirdi, oxuyurdu. Mənim toyumdə o tamada oldu, indi eçən də o yadımdadır. Tamada oldu, tamada demək olar ki, o qədər onun hər şeydən, ədəbiyyatdan, deməli, musiqidən, elə başı çıxırdı ki, deməli, elə bir məclis apardı ki, özdə ki, kətdə oldu mənim toyum. Kənd cəmatı ona həsəd eləli, neçə vaxt hələ Fuaddan danışdılar ki, bu necə bilikli adamdır, necə insandır, necə bir yaxşı bir dostdur, qardaşdır.
fəaliyyətində həmişə elmi əsaslandırmalara söykənən Fuad Səmədov, dəniz geologiyasına həsr olunmuş 100-dən artıq məqalənin və 4 monoqrafiyanın müəllifidir. Bu əsərlər bilavasitə Xəzərin unikal neft-qaz yataqlarının kəşfi və işlənməsi ilə bağlıdır. Onun tədqiqatlarının nəticələri, öyrəndiyi digər məsələlərlə birlikdə 1959-cu ildə nəşr olunmuş neft daşları monoqrafiyasında ümumiləşdirilib. Bu monoqrafiya dəniz geologiyasına həsr olunmuş ilk mükəmməl əsərdir. 1960-cı ildə özü üçün də gözlənilməz olan bir təyinat onun neft daşlarındakı fəaliyyətini yarımçıq qoydu. Fuad Səmədov Azərbaycan Elmlər Akademiyasının Dərin Neft və Qaz Yataqlarının Problemləri İnstitutunun elmi işlər üzrə direktor müavini vəzifəsinə təyin edildi. Həmin illərdə o, neft daşlarının geologiyası mövzusunda namizədlik elmi dərəcəsi almaq üçün dissertasiya müdafiə etdi və geologiya-mineralogiya elmləri namizədi elmi dərəcəsi aldı. 1-2 il Fuad müəllim burada işlədi, ancaq həməşə söhbətimizdə görürdüm ki, bu, buradakı işindən narazıdır. Cəmaat işlə maraqlanmır deyirdi, elmlə maraqlanmır, bunlarla çətindir işləmək. Ona görə 1963-cü ildə Baş Dəniz Birliyi İdarəsi təşkil oldu, ancaq dəniz yataqları ilə məşğul olmaq üçün. Quru yataqlarını ayırdılar, ayrıca Aznef Birliyinə verdilər, dəniz yataqlarını isə Baş Dəniz Neft Qaz İdarəsi və birbaşa bu Moskvaya neft sənayesinə tabi oldu. Və bu momentdə Vaxtiyar Mamedov, hansı ki bu vaxta qədər neft daşları, neft qaz çıxarma idarəsinin rəisi idi, onu gətirdilər baş idarəyə rəis. Vaxtiyar Mamedov Fuadı yaxşı tanıyırdı, onun iş qabiliyyətini, elmini, insanlığını yaxşı bilirdi. Ona görə də onu gətirdi özünə mavin və baş geoloq təyin elədi. Bu günlərdə dəniz neft yataqlarından komplekslə istifadə edilməsinə görə Respublikamızın mühəndis və alimlərindən bir qrupuna şərəfli Lenin mükafatı laureatı adı təqdim edildi. Budur tərtib olunanlar. Mühəndis Ənbər Əlixanov, Artyomneft Neft Mədənləri İdarəsinin rəisi Abbas Əli Biləndərli, mühəndis David Bizarayoğlu, mühəndis Məlik Tangiyev, geoloq Mirkazım Məmmədov, mühəndis Fuad Səmədov, mühəndis Bəhmən Hacıyev və başqaları laureatlarımıza yeni müvəffəqiyyətlər arzu edirik. Və keçmiş köhnə tanışını Xəzər yeni bir sürprizlə qarşıladı. Neft daşları 1963-cü il 7 noyabr. Neft daşlarında möhtəşəm neft fontanı ilə bərabər dəhşətli yanğın baş vermişdi. Düz 6 il əvvəl olduğu kimi yenə də insanların həyatı təhlükədə idi. İndi bu yanğının konturunu müəyyənləşdirmək üçün bir neçə nəfər bunlar demək vertolyotla demək qalxıblar havaya ki, oradan müşahidə eləsinlər və bu dənizdəki bu yanğının konturunu müəyyənləşdirsinlər ki, onun söndürülməsi asan olsun. Elə bu momentdə, demək, bunlar vertolyotda olduqlar vaxtı birdən quyunu partladıblar ki, yanğın diyansın. Partlayış dalğası demək, bu vertolyotu müəyyən qədər demək, müvazinətdən çıxardıb. Onlar o vəziyyətdə onlar müəyyən qədər orada olan, vertolyotda olan insanlar demək, həyəcan keçirtmişdilər ki, indi ola bilsin ki, nəsə ola bilər. Fuad orada iştirak eləyəndən sonra müəyyən qədər bunda xəstəlik əmələ gəldi. Odur ki, belə oldu ki, bu ələ, ta rəhmətə gedənəcən 69-cu ilə qədər, dəyi o güclə ki, o işləyirdi neft daşlarında, o güclə işləyəmək onun üçün mümkün deyildi. Buna baxmayaraq, biz hamı onun işçiləri, mən və başqaları işi elə aparırdıq ki, o heç bir söz-söhbət olmurdu, hər şey normal gedirdi.
Nə bilim vallahi. O deyə o 43 yaşında rəhmətə getdi, heç birimiz bilmədik. 43 yaşında. 43 yaşında adam ölər. Bilmirəm vallahi. Sən qıvrım, sarışın saçlı çeşməkli bir gənc ikən Xəzərin burulğanlı qoynunda kəşf etdin elə bir xəzinə ki, sevindirdin vətənini, yar yoldaşlarını, Xəzərin mavi damarlarını kəsib doğradıqca nəhəng iti balta, qara qan fışqırardı dənizin köksündən, insan kimi sevinib qışqırardı qağaylar. Sən o zaman qonur gözlü, çeşməkli bir gənc idin. Bakı şəhəri 2011-ci il Azərbaycan yenidən müstəqillik əldə edəndən sonra ölkə iqtisadiyyatının inkişafında neft amili böyük rol oynadı. Xəzər dənizində yeni-yeni yataqlar açıldı. Azərbaycanın neft geoloqlarının inadlı axtarışları Xəzər dənizini dünyaya ən böyük neftli qazlı regionlardan biri kimi tanıtdı. Fuad Səmədovun və onun kimi neçə-neçə fədakar insanın zəhməti bugün də öz bəhrəsini verir. Neft daşları böyüyərək, açıq dənizdə müasir tipli yaşayış evlərinə, tip müəssisələrinə və digər sosial obyektlərə malik bir şəhərə çevrilib. Möcüzələr adası adlandırılan bu dəniz şəhəri, öz qoynunda nə qədər qəhrəman neftçimiz haqqında əfsanələr yaşadır. Burada bir əfsanə də dolaşır. Fuad Səmədovun fırtınalar qoynunda keçən ömrünün əfsanəsi. Çağında dənizim neçə gündür